Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın Azərbaycana səfər tarixi açıqlanıb. Türkiyə lideri iyulun 6-sında Şuşaya səfər edəcək. Xatırladaq ki, iyunun 10-da Ankarada Azərbaycan Prezidenti İlham Əliyev Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğanla görüşüb. Təkbətək görüş zamanı Şuşada keçiriləcək qeyri-rəsmi zirvə görüşünün əhəmiyyəti bir daha qeyd olunub. Ərdoğan Şuşadakı qeyri-rəsmi zirvə görüşündə iştirak edəcəyini bildirib. Qeyd edək ki, Türk Dövlətləri Təşkilatının qeyri-rəsmi zirvə görüşü iyulda Şuşada keçiriləcək.